Selam dostlar, bugün sizlerle butonlu led istifadesini öğreneceğiz. Ve bu butonlu led istifadesini öğrendikten sonra ise bu 3 adet buton ve 3 adet led istifadesini öğreneceğiz. Bunun için bize lazım olacak 3 adet buton, programımızın adından olduğuna göre 3 adet led, 3 adet ledlerimize bağlayacağımız 330 ohmluk direnç, 3 adet 10 K'lık direnç, bunlar butonlarımıza bağlayacağız. Bir neçə jumper kablo, bir proqramlama kablosu və ən əsas olaraq da bir Arduino Uno lazım. Sistemi qurarkən ledlərin anod ucunu, yəni uzun-uzun ayağını sol tərəfə olmaqla birləşdirəcək və o ucları 330 ohmluq dirənclərə bağlayacaq. İndi bizim bağladığımız kimi bağlayacaq və o dirənclərin boşda qalan ayaqlarını isə Arduino üzərindəki pinlərə bağlayacaq. Bu pinlər kodumuzda da göstərəcək. İndi isə gəlin sistemi quraq birinci olaraq. Biz burada birinci 330 ohmluq dirənclərimizi yerləşdirmişik. İndi isə 10 K-lıq dirənclərimizi yerləşdirəcəyik. Buton üzərindəki hər hansı bir tərəfdən butonu bu ortada gördüyünüz xəttin hər iki tərəfinə düşəcək şəkildə, yəni 2000 bu tərəf bir tərəfdə, 2000 isə bu tərəfdə bağlanmış şəkildə olacaq. Butonun bir ayağını 310 K-lıq dirəncə, digər 10 K-lıq dirəncin digər ayağını isə GND-yə bağlayacaq. Bunun səbəbi biz əgər Arduino-dan gələn 5 voltu birbaşa Arduino-nun üzərinə göndərsək, bu Arduino-muzu yandıra bilər. Bunun üçün biz burada bir direnc istifadə edərək göndərəcək. Ondan sonra isə bir ayağını 5 Arduino üzərinə 5 volta bağlayacağıq. Digər ayaq boşda qalan butonun bu boşda qalan ayaqlarını 5 volta bağlayacağıq. Dəqiqə bağlaya. Yəni 5 voltu bağlamadan öncə birinci Arduino üzərimizdən 5 volt və GND xətlərini bura bağlamalıyıq ki istifadə edə bilək. Biraz uzun kablo götürək. Bu GND xəttimiz. Bu da 5 volt xəttimiz. Əgər sizdə bu protuşaq üzərindəki olan protuşaqdan istifadə etmirsinizsə, burada bu kənarda görünən 5 volt və GND ilə çəkə bilərsiniz. İndi isə butonlardan analoq oxuma digital oxuma eləmək üçün butonların bir ucunu butonların GND dirənclə birləşən uclarını analoq girişlərə bağlayacaq. Məsələn, soldakı pini analoq 0. Biraz uzun kablo götürək. Ortadakı pini analoq 1. Və son olaraq da ən sağdakı pini isə analoq 3-ə bağlayacaq. Əgər bunun kodla fərqli şəkildə göstərmişiksə, bunu düzəldə bilərik. Və ya o sistemi fərqli bağlayırsa, düzəldə bilərik. İndi isə ledlərimizin bağlantısına gedək. 330 ohmluq dirənclərin birini Arduino üzərindəki hər hansı bir pinə bağlayacaq. Bunu kodumuza baxıb düzəldəcəyik. Hər birini fərqli pinə bağlayacaq. Məsələn, mavi ledi 11-12-yə, qırmızını 11-ə, və yaşılı isə 10-a bağlaya bilərik məsələn. Bunu kodumuzda baxıb düzəldəcək. Ledlərin boşda qalan ayaqlarını isə GND-yə bağlayacaq.
Bunlar belə sistemi qurduqdan sonra isə gəlin milli proqramlara keçə bilərik. Burada pinləri, butonu bağladığımız pinləri tanıtırıq. Yəni biz sistemi qurarkən səhv bağlamışıq. Burada analog girişlər yerinə 11, 10 və 9-cu pinləri bağlanmalıdır. Burada isə ledlərin bağladığı pinləri göstərir. Yəni 7, 6 və 5-ci pinlər. Və burada isə butonların normal halını göstərir. Burada void setup hissəsində hansı pinin daha giriş və hansı pinin çıxış olduğunu göstərir. Bu pinlər giriş, yəni buton pinlər giriş, qalan led pinlər isə çıxış pinlərdir. Burada buton 1-dən gələn qiyməti digital oxuma ilə buton 1 kimi bu dəyişənə daxil edirik. Və burada da deyir ki, əgər buton 1 bərabərdir 1-sə, yəni high-sa, LED-ə güc verilsin. Əgər güc zəifdirsə, yəni 0-dırsa, LED sönsün. Burada da həmin vəziyyətdir, amma burada buton 2-yə buton 2-ni, yəni 2-ci butonumuzdan verilir. Bunların hər birində eynidir. Sadəcə butonların adları fərqlidir. İndi isə gəlin bu kodu Arduino-ya yükləyək və görək nə olacaq. Kodumuzu Arduino-ya yüklədikdə belə olacaq. Birinci butonuya basdığımızda, yəni soldakı butonu basdığımızda mavi, ortadakı butonu basdığımızda qırmızı və ən sağdakı butonu basdığımızda isə yaşıl yanacaq. Hətta hamısını bir yerdə basdığımızda belə yanacaqlar. Bugün sizlərlə Arduino Uno ilə buton istifadəsini və həmin buton istifadəsinə aid uyğun olaraq da 3 ədəd LED istifadəsini öyrəndik. Gələn videolarda görüşmək üzrə. Bir də kanalıma abunə olmayı və videolara like atmayı unutmayın.